Hər vaxtınız xeyir olsun. Bu gün sizlərlə lüğət bazamızı zənginləşdirməkdən ötürü 504 Absolutely Essential Words kitabından dərs 3 və dərs 4-ə nəzər salacaq. Həm yeni sözlər, onların qarşısındakı cümlələri tərcümə etməyə çalışacaq və həm də verilən iki mətni. Beləliklə, birinci sözümüz typical, usual of a kind, yəni adi, tipik, sıradan biri. The sinister character in the movie wore a typical costume, a dark shirt, long tie and a tight jacket. Filmdə qorxulu xarakter tipik bir kostyum geyinmişdi. Deməli, tünd rəngli köynək, qalstuk və dar bir jaket. The horse ran its typical race, a slow start and a slower finish, and my uncle lost his wager. At özünün tipik yarışına başladı. O yavaş başladı və daha yavaş bitirdi. Və beləliklə mənim əmim mərci də uduzdu. It was typical of the late comer to conceal the real cause of his lateness. Gec gələnin tipik adəti idi, yəni ona tipik xas olan cəhət idi ki, öz gecikməsinin həqiqi səbəbini gizlətsin. Conceal, gizlətmə. Minimum, the least possible amount, the lowest amount, ən aşağı miqdar, ən mümkün olan aşağı miqdar, minimum. Studies show that adults need a minimum of 6 hours sleep. Tədqiqatlar göstərir ki, yetkin insanların minimum 6 saatlıq yuxuya ehtiyacları var. The minimum charge for a telephone, even if no calls are made, is about $60 a month. Bir telefonun minimum xərci, hətta zənglər edilməsə belə təxminən aya $60. Congress has set a minimum wage for all workers. Konqres bütün işçilər üçün, fəhlələr üçün minimum əmək haqqı təyin etmişdir. Scarce, nadir, hard to get, rare, yəni əldə edilməsi çətin olan. Chairs that are older than 100 years are scarce. 100 yaşdan daha yaşlı, daha köhnə olan stullar nadirdirlər. Because there is little moisture in the desert, trees are scarce. Çünki səhrada az miqdarda nəmişlik, rütubət olduğuna görə ağaclar nadirdir. How scarce are good cooks. Yaxşı aşpazlar nə dərəcədə nadirdir. Və annual, once a year, something that appears yearly or lasts for a year. İldə bir dəfə baş verən elə bir şey hansı ki, ildə görünür və bir il davam edir. The annual convention of musicians takes place in Hollywood. Musiqiçilərin illik konvensiyası, deməli illik konvensiyası Hollywoodda baş verir. The publishers of the encyclopedia put out a book each year called an annual. Ensiklopediya naşirləri hər il bir kitab çıxartdılar, hansının ki adı, yəni o annual, illik adlandı. Plants that live only one year are called annuals. Yalnız bir il yaşayan bitkilər, bir illik bitkilər adlanır. Və persuade, inandırmaq. Can you persuade him to give up his bachelor days and get married? Sən onu inandıra bilərsənmi subaylıq günləri ilə vidalaşsın və ailə qursun? No one could persuade the captain to leave the sinking ship. Heç kim kapitanı inandıra bilmədi ki, o suda batmaqda olan gəmini tərk eləsin. Beth shriek persuaded Jess that she was in real danger. Beth'in qışqırığı Jess'i inandırdı ki, o həqiqi təhlükədədir. Essential, necessary, very important, yəni çox vacib, əsas, başlıca. The essential items in the cake are flour, sugar and shortening. Kekin tərkibində olan əsas, yəni qoşqular, un, şəkər və krem yağlarıdır. It is essential that we follow the road map. Vacibdir ki, biz yol xəritəsinə əməl edək. Several layers of thin clothing are essential to keeping warm in frigid climates. Deməli, nazik parçalarının bir neçə qatı vacibdir ki, soyuq iqlimlərdə isti saxlamaq üçün vacibdir. Və blend, mix together thoroughly, a mixture. Yəni diqqətlə, ehtiyatla bir-birinə qarışdırmaq. The colors of the rainbow blend into one another. Göy qurşağının rəngləri bir-birinə qarışır. A careful blend of fine products will result in delicious food. Deməli, ehtiyatla gözəl, yaxşı ərzaqları qarışdırsan, nəticədə dadlı bir yemək alınır. When Jose blends the potatoes together, they come out very smooth. Nə zaman ki, Jose kartof
hərfləri bir-birinə qarışdırır, onlar çox hamar şəkildə çıxırlar. Visible görünən, able to be seen. The ship was barely visible through the dense fog. Gəmi sıx dumanın içərisində güclə görünürdü. Barely visible, güclə görünürdü. Before the stars are visible, the sky has to become quite dark. Ulduzların görünməsindən əvvəl gərək səma kifayət qədər qaranlıq olsun. You need a powerful lens to make some germs visible. Bir çox germs, mikrobları visible, yəni görünən etməkdən ötürü sənin güclü linzalara ehtiyacın var. Və expensive, bahalı, costly, high priced. Because diamonds are scarce, they are expensive. Almazlar nadir olduğuna görə onlar bahalıdır. Margarine is much less expensive than butter. Bitki yağı kər yağına nisbətən daha az bahalıdır. Shirley's expensive dress created a great deal of excitement at the party. Shirley'nin bahalı donu şənlikdə böyük bir həyəcan yaratdı, həyəcana səbəb oldu. Talent, natural ability, yəni istedad deməkdir. Mary's talent was noted when she was in first grade. Mary'nin istedadı birinci sinifdə ikən göründü. Feeling that he had the essential talent, Carlos tried out for the school play. Deməli, istedadın, əsas başlıca istedadının olduğunu hiss edən Carlos məktəb piyesində özünü sınadı. Hard work can often make up for a lack of talent. Gərgin işləmə istedadın olmamasını müəyyən qədər əvəz edə bilər. Devise, think out, plan, invent. Devise sözü düşünmə, plan qurma, ixtira etmə, düzəltmə. The burglars devised a scheme for entering the bank at night. Ev oğruları oğrular gecə vaxtı banka daxil olmaq üçün bir sxem düzəltdilər, bir plan qurdular. I would like to devise a method for keeping my toes from becoming numb while I am ice skating. Mən buzüstü konki sürərkən ayaq barmaqlarımın donaraq hissiyatsızlaşmasına mane olmaqdan ötürü bir metod fikirləşib tapardım, bir metod qurardım, düzəldərdim. If we could devise a plan for using the abandoned buildings, we could save thousands of dollars. Əgər biz tərk edilmiş binaların istifadə edilməsi üçün bir plan fikirləşib tapa bilsəydik, biz minlərlə dollar pulu yığa bilərdik. Wholesale, deməli, topdan satış, yəni pərakəndə satışın antonimi topdan satış. In large quantity, less than retail in price. Retail burada pərakəndə satış, price isə qiymət deməkdir. The wholesale price of milk is 6% a quart lower than retail. Deməli, südün topdan satışı, deməli, pərakəndə satışına nisbətən hər kvartda 6 sent daha ucuzdur. Yəni, kvart burada litrə bənzəyən bir ölçü vahididir, Avropada istifadə olunan. Many people were angered by the wholesale slaughter of birds. Çoxlu insanlar quşların kütləvi şəkildə qırılmasının, məhv edilməsindən qəzəbləndilər. By buying my eggs wholesale, I save $15 a year. Deməli, lazım olan yumurtaları topdan satışdan almaqla mən ildə $15 qənaət edə bilərəm. Və mətnimiz an unusual strike, qeyri-adi tətil deməkdir. The baseball strike of 1994-1995, which kept the public from seeing the annual World Series, was not a typical labor dispute in which low-paid workers tried to persuade their employers to grant a raise above their minimum wage. 94-95-ci illərin beyzbol deməli tətili o hansı ki ictimaiyyətin beyzbol yarışlarına, illik beyzbol yarışlarına baxmasına mane oldu. Bu tipik bir labor dispute, əmək mübahisəsi deyildi. Hansı ki orada aşağı ödənişli olan işçilər çalışırdılar ki, inandırsınlar öz deməli müdirlərini, işə götürənlərini to grant a raise above their minimum wage. Onların minimum əmək haqqısında artımlar etsinlər. Yəni belə bir tətil deyildi. On the contrary, players who earned millions of dollars yearly, who were visible on TV commercials, drove expensive autos, and dined with presidents, withheld their essential skills until the executive, legislative, and judicial branches of our government were forced to devise solutions to the quarrel.
On the contrary, yəni bunun əksinə oyunçular hansı ki milyonlarla dollar ildə qazanırdılar, onlar televiziya reklamlarında görünürdülər, bahalı maşınlar sürürdülər, prezidentlərlə nahar edirdilər. Onlar öz bacarıqlarını, başlıca bacarıqlarına saxladılar, yəni istifadə eləməyib saxladılar. Ta o vaxta qədər ki, deməli icra orqanı, qanunverici orqan və məhkəmə orqanı, hökumətin yəni bu orqanları məcbur oldular ki, ortaya çıxmış mübahisəyə həll yolları təklif etsinlər. The team owners, a blend of lawyers, manufacturers, corporate executives, etc., felt that something had to be done about the huge salaries that the players were demanding. Və komanda sahibləri, onlar hüquqşünasların, istehsalçıların və korporasiya icraçılarının blend qarışığından ibarət idilər. Onlar hiss etdilər ki, deməli nə isə bir şey etmək lazımdır, edilməlidir. Deməli oyunçuların tələb etdiyi nəhəng, böyük miqdarda əmək haqqları barədə nə isə bir şey edilməlidir. Since the talent beyond the major league was scarce, they had to start spring training in 1995 with a wholesale invitation to replacement players. Və istedad başlıca liqadan kənarda istedad scarce, yəni nadir olduğuna görə onlar yaz məşqinə başladılar 1995-ci ildə. Ümumi kütləvi, deməli əvəzetmə oyunçularına kütləvi dəvətlə birlikdə yaz məşqinə başladılar. The regular athletes returned in late April. Deməli mütəmadi həmişəki atletlər aprelin sonlarında qayıtdılar. But there was a feeling that a strike could happen again. Amma belə bir hiss var idi ki, tətil yenidən baş verə bilər. Beləliklə bu da bizim yeni sözlərin istifadə olunduğu mətn və indi isə qısa da olsa növbəti dərsin sözlərini xatırlatmaq istəyərdim. Vapor, buxar, eliminate aradan qaldırmaq, villain yaramaz, dense sıx, dar, sıx, utilize istifadə etmək, humid rütubətli, theory nəzəriyyə, descend enmək, circulate dövr etmək, enormous nəhəng, çox böyük, predict proqnoz vermək, vanish yox olmaq, yoxa çıxmaq. Beləliklə birinci sözümüz vapor, su buxarı. Scientists have devised methods for trapping vapor in bottles so they can study its makeup. Alimlər bir metod düşünüb hazırlayıblar ki, su buxarını butulkalarda yığsınlar ki, onun tərkibini öyrənə bilsinlər. He has gathered data on the amount of vapor rising from the swamp. O, bataqlıqdan qalxan su buxarının miqdarına aid olan məlumatlar topladı. A vapor trail is the visible stream of moisture left by the engines of a jet flying at high altitudes. Deməli, buxar cığırı. Bu, yüksək hündürlükdə uçan jet, reaktiv təyyarənin mühərriklərindən çıxan moisture, yəni su buxarı, nəmişlik su buxarı cərəyanı, axınıdır ki, bu, yəni vapor trail, buxar cığırı adlandırılır. Və eliminate, aradan qaldırmaq. When the railroad tracks are raised, the danger of crossing will be eliminated. Nə zaman ki, dəmir yol xətləri qaldırılacaq, onda keçmə təhlükəsi aradan qaldırılacaq. When figuring the cost of a car, don't eliminate such extras as air conditioning. Maşının xərclərini hesablayarkən əlavə xərcləri, məsələn, hava kondisionerinin xərclərini də unutma, yəni siyahıdan silmə. If we were to eliminate all reclining chairs, no one would fall asleep while watching television. Əgər biz uzanan stulları aradan qaldırsaydıq, onda heç kəs televizora baxarkən yuxuya getməzdi. Villain, a very wicked person, çox pis bir şəxs, yaramaz bir şəxs. A typical moving picture, villain gets killed at the end. Filmdəki tipik yaramaz sonda öldürülür. The villain concealed the corpse in the cellar. Yaramaz, yəni mənfi obraz cəsədi ambarda gizlətdi. When the villain fell down the well, everyone lived happily ever after. Nə zaman ki, yaramaz mənfi obraz quyuya yıxıldı, hər kəs uzun və xoşbəxt
xoşbəxt yaşadı. Dense, sıx şəkildə. The dense leaves on the trees letting a minimum of sunlight. Ağacın sıx yarpaqları günəş işığını minimum şəkildə içəri ötürürdü. We couldn't row because of the dense weeds in the lake. Biz göldə sıx şəkildə bitmiş otların ucbatından avar çəkə, kürək çəkə bilmirdik. His keen knife cut through the dense jungle. Onun iti bıçağı sıx cəngəlliyi belə kəsdi. Və utilize, make use of, istifadə etmək. No one seems willing to utilize this vacant house. Bu boş evi heç kəs istifadə etməyə can atmır. Görünür ki, istəmir buna. The gardener was eager to utilize different flowers and blend them in order to beautify the borders. Bağban can atırdı ki, istifadə etsin müxtəlif güllərdən və onları qarışdırsın ki, hasarları gözəlləşdirmək məqsədi ilə. Does your mother utilize leftovers in her cooking? Sənin anan mətbəxdə bişirərkən öncədən qalmış ərzaqlardan istifadə edirmi? Və humid, rütubətli, həm də rütubət. It was so humid in our classroom that we wished the school would buy an air conditioner. Sinif otağımızda elə rütubətli idi ki, biz istəyirdik, arzulayırdıq ki, məktəbimiz hava kondisioneri alsın. New Yorkers usually complain in the summer of the humid air. New Yorklular adətən yayda rütubətli havadan şikayət edirlər. Most people believe that ocean air is quite humid. Əksər insanlar inanırlar ki, okean havası rütubətlidir. Theory, nəzəriyyə. Einstein's theory is really too difficult for the average person to understand. Einstein'in nəzəriyyəsi adi bir insanın başa düşməsi üçün çox çətindir həqiqətən də. My uncle has a theory about the effect of weather on baseball batters. Baseball batters, baseball oyuncular deməkdir. Yəni mənim əmimdə bir nəzəriyyə var ki, hava baseball oyuncularına havanın təsiri barədə bir nəzəriyyə var. No one has advanced a convincing theory explaining the beginnings of writing. Heç kəs yazının necə başlandığını izah edən inandırıcı bir nəzəriyyə inkişaf etdirməyib, irəli sürməyib. Descend, enmək. If we let the air out of a balloon, it will have to descend. Əgər biz şardan havanı çıxarsaq, şar aşağı inəcək. The pilot, thinking his plane was in peril, descended quickly. Təyyarəçi düşünəndə ki, təyyarə təhlükədədir, o sürətlə endi. Knowing her beau was waiting at the bottom of the staircase, Eleanor descended at once. Biləndə ki, onun oğlan dostu pilləkənlərin aşağı hissəsində gözləyir, Eleanor dərhal aşağı endi. Circulate, dövr etmək, go around. A fan may circulate the air in summer, but it doesn't cool it. Yəni bir ventilator, bir pərpərə havanı dövr etdirə bilər, lakin yayda onu sərinlədə bilməz. My father circulated among the guests at the party and made them feel comfortable. Atam partidə qonaqlar arasında gəzir, dövr edir və onları rahatlayırdı. Hot water circulates through the pipes in the building, keeping the room warm. İsti su binanın borularının içərisində dövr edirdi və beləliklə otaqları isti saxlayırdı. Enormous, extremely large, həddən artıq böyük. The enormous crab moved across the ocean floor in search of food. Nəhəng bir yengəc okeanın dibində yemək axtararaq gəzirdi. Public hangings once drew enormous crowds. İctimai asılma mərasimləri, edamlar bir zamanlar böyük izdihamları cəlb edə bilirdi. The gallant knight drew his sword and killed the enormous dragon. Cəsur cəngavər qılıncını çıxartdı və nəhəng əjdahanı öldürdü. Predict, proqnoz vermək, əvvəlcədən demək. Weathermen can predict the weather correctly most of the time. Sinoptiklər əksər vaxtlarda hava barədə proqnoz edə bilirlər. Who can predict the winner of the Super Bowl this year? Bu il super deməli kupa uğrunda oyunlarda qalibi kim? Əvvəlcədən deyə bilər. Laura thought she could predict what I would do, but she was wrong. Laura düşünürdü ki, mənim nə edəcəyimi o əvvəlcədən biləcək, lakin o səhv edirdi. Vanish, yox olmaq. Even in California, the sun will sometimes vanish behind a cloud. Hətta Kaliforniyada günəş bəzən buludların arxasında yox olur. Not even a powerful witch can make a jealous lover vanish. Hətta güclü bir cadugər də qısqanc sevəni yoxa çıxmağa vadar edə bilməz. Give him a week without a job and all his money will vanish. Ona işsiz bir həftə ver və onun bütün pulları yoxa çıxacaq. Beləliklə, təzə sözlərimizin istifadə olduğu mətn, a fan in the air, havada
ventilator, havada pər kimi tərcümə edilə bilər. Fog, tiny droplets of water vapor is the villain of the airports. Duman, hansı ki su buxarının xırda droplets damlalarından ibarətdir. Bu, aeroportların villain yaramazı deyə bilmərik, yəni aeroportların qənimidir. In an effort to eliminate dense fog from airports, weathermen utilize giant fans, nylon strings, and chemicals dropped from planes or shot upwards from strange machines on the ground. Deməli, sinoptiklər hava limanlarının üzərinə yığılmış sıx duman qatını aradan qaldırmaqdan ötürü nəhəng fən, ventilator pərlərdən istifadə edirlər. Nylon strings, neylon saplardan, iplərdən, kimyəvi maddələrdən istifadə edirlər ki, onlar təyyarələrdən dropped, yəni atılır aşağıya, ya da yerdə olan strange machines, qəribə maşınlardan shot upwards, yəni yuxarıya doğru atılır bu kimyəvi maddələr duman əleyhinə. Nothing works as well though as a new weapon in the fight against fog, the helicopter. Amma buna baxmayaraq duman əleyhinə yeni bir silah olan helikopter kimi heç bir vasitə səmərəli görünmür. Researchers believe that if warm air, dry air above the fog could somehow be driven down into the humid blanket of fog, the droplets would evaporate, thus cleaning the air. Tədqiqatçılar inanırlar ki, əgər isti, quru hava dumanın üzərindən rütubətli, dumanın içərisində olan rütubətli hava blanket yorğan deməkdir, yəni hava qatının içərisinə daxil edilsə, su damlaları would evaporate, yəni buxarlanacaq və thus clearing the air və beləliklə də o havanın təmizlənməsinə yol açacaq. In a recent experiment to test their theory, the researchers had a helicopter descend into the fog above barely visible Smith Mountain Airport near Roanoke, Virginia. Tədqiqatçılar hal-hazırki yaxın vaxtlarda bir eksperiment keçirdilər və bu nəzəriyyəni sınaqdan keçirmək məqsədi ilə edildi. Tədqiqatçılar bir helikopteri dumanın üzərinə aşağı endirdilər və bu duman da güclə görünən Smith Mountain hava limanı, Virginia yaxınlığında olan hava limanında duman üzərinə endirildi helikopter. The blades of the helicopter caused the air to circulate downwards and an enormous hole in the clouds opened above the airport. Və helikopterin pərləri havanın sirkulyasiya etməsinə, yəni dövr etməsinə səbəb oldu aşağıya doğru və buludların, yuxarıdakı buludların içərisində enormous hole, nəhəng bir deşik açıldı aeroport üzərində. Weathermen predict that with larger, more expensive helicopters, they will be able to make the thickest fog vanish. Və sinoptiklər proqnoz edirlər ki, daha böyük və daha bahalı helikopterlərin köməyi ilə onlar ən qalın duman qatını belə vanish, yəni yox olmağa məcbur edə bilərlər. Beləliklə, bu da Fan in the Air mətnimiz. İndi isə bir neçə söz birləşmələrinə nəzər salaq. Tiny droplets, kiçik su damlaları, water vapor, su buxarı, villain of the airports, hava limanlarının qənimi, villain isə yaramaz kimi götürmüşdü, pis adam kimi, dense fog, sıx duman qatı, weathermen, sinoptiklər, utilize, istifadə etmək, giant fan, nəhəng ventilator, nəhəng pər, string, iplər, saplar, chemicals, kimyəvi maddələr, drop, atmaq, upwards, yuxarıya doğru, strange machines on the ground, yerin üzərində olan qəribə maşınlar, nothing works as well, yəni heç bir şey bundan daha yaxşı işləyə bilmir, işləmir, against əleyhinə, researchers, tədqiqatçılar, warm, dry air, mülayim quru hava, humid blanket of fog, rütubətli duman qatı, blanket ayrıca yorğan da deməkdir, droplets su damlaları, evaporate buxarlanma deməkdir, thus beləliklə deməkdir, recent experiment hal-hazırki təcrübə deməkdir, to test their theory öz nəzəriyyələrini sınaqdan keçirmək, descend enmək, above üzərində,
də barely visible, güclə görünən, zorla görünən, blades of the helicopter, helikopterin pərləri, cause səbəb olmaq, circulate sirkulyasiya etmək, dövr etmək, enormous hole nəhəng bir deşik, cloud bulud sözüdür, predict proqnoz verməkdir, more expensive helicopters daha bahalı helikopterlər və thickest fog ən qatı olan bir duman, vanish isə yox olmaq idi. Beləliklə çalışdıq ki, dərs 3 və dərs 4-ün sözlərinə və mətnlərinə baxaq. 504 Absolutely Essential Words kitabından ümidvaram ki, çox faydalı oldu. Lüğət bazamızı zənginləşdirmək üçün və rastımıza çıxan sözlərin mənasını tez, rahat anlamağımız üçün material olduqca vacib olduğunu düşünürəm və vaxt tapıb diqqət etdiyinizə görə sizə dərindən təşəkkür edirəm. Çox sağ olun.